Salam, hörmətli izləyicilər, hər kəs xoş gördü. 28 avqust 2024-cü il, 3 başı yanı balalı mallar satılır. Buyurun, baxın, dəyərli izləyicilər, video axıra qədər baxın, hamısı haqqında məlumat verəcəm. Gördüyünüz bu birinci mal, qara mal, mal sahib dediyinə görə təzə doğub, altındakı bala erkək baladır, hal-hazırda südə çevirib, gün ərzində səhər axşam mal sahib dediyinə görə 2 evliyə 10-12 litr arası təmiz süd verir. Gördüyünüz bu qara malın qiymətin sahibi 2600 manata deyir, real altı olsa aşağı yeri var. Gördüyünüz bu ikinci mal, İvanovka, hal-hazırda birinci qarına 6 aydır doğub, altındakı bala dişi baladır, buyurub baxa bilərsiniz. Birinci qarına körpə balada 9-10 litr təmiz süd verir, hal-hazırda ilə bunun danası mal sahib deyir, 1000 manata gedər, 6 aylıq dişi balası var. Gördüyünüz bu malın qiymətin 2200 manata deyir, 3 aylıq da boğazı. Gördüyünüz bu üçüncü mal İvanovka, hal-hazırda bu da altındakı bala erkək baladır, 8 aylıq erkək balası var, körpə balada 12-13 litr süd verib, hal-hazırda balası ilə mal sahib deyir 1100 manata gedər, üçüncü malında qiyməti 2750 manatdır. Təbii ki, kim istəsə əlaqə saxlasın aşağı yerə.